Milli ve Gürcü mətbəxi Batumi Xəncəliyevi hal-hazırda Mirəli Qaşqay 36 küçəsində yerləşir. Demək olar azadlıqda Amerika səfirliyi ilə üzbəüz. Bak tamojnanın yanı. Aşağısı, birinci mərtəbəsi. Daxil oluruq. Kafenin ərazisi 100 kvadrat metr. 8 kabinetdən ibarətdir. 4 kabinet sağda. 4 kabinet soldadır. Yüksək səviyyəli remont. Kabinetler. Gördüğünüz gibi. Hal-hazırda sanuzel. Bura kuxnası. Hər bir şəraiti, o itişka sistemi.